Qida məhsullarında çirkləndirici maddələrin yol verilən maksimum miqdarına dair sanitariya normaları və qaydalarına dəyişiklik edilib. Bununla bağlı Qida Təhlükəsizliyi Agentliyinin kollegiyası tərəfindən qərar qəbul olunub. Məlumat üçün bildirək ki, Avropa Qida Təhlükəsizliyi Qurumu tərəfindən aparılan araşdırma zamanı rafinasiya prosesinin nəticəsi olaraq qarğıdalı, günəbaxan, palma, kokos və digər bu kimi müxtəlif bitki yağlarında, habelə balıq yağı və digər dəniz canlılarından alınmış yağlarda müəyyən emal çirkləndiricilərinin yaranması ilə bağlı məlumatları ehtiva edən hesabat dərc olunub. Hesabatda bildirilir ki, bitki yağlarının rafinasiya prosesi zamanı iki emal çirkləndiricisinin birincisi 3 monoklor propandiol və onun yağ turşusu efirləri, digər isə glisidil yağ turşusu efirlərinin yaranması, habelə bu emal çirkləndiricilərinin insan həyat və sağlamlığına zərərli təsirləri ilə bağlı məlumatlar öz əksini tapmışdır. Qeyd olunanlara əsasən, qabaqcıl beynəlxalq təcrübəyə uyğunlaşdırılması məqsədi ilə Agentliyin kollegiyasının 18 dekabr 2020-ci il tarixli 20 nömrəli qərarı ilə təsdiq edilmiş qida məhsullarında çirkləndirici maddələrin sanitariya norma və qaydalarına dəyişiklik edilərək rafinasiya edilmiş bitki yağlarında, eləcə də balıq yağı və digər dəniz canlılarından alınmış yağlarda, habelə bəzi məhsullarda 3 monoklor propandiolun insan sağlamlığı üçün təhlükəsiz olan yol verilən maksimum həddi tənzimlənmişdir. Əlavə olaraq bildirək ki, bitki yağlarının rafinasiya prosesi zamanı yaranan digər emal çirkləndiricisi glisidil yağ turşusu efirlərinin miqdarı 2020-ci ildən tənzimlənir.